Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Milli Məclisin 2022-ci il dövlət büdcəsinə dəyişiklik layihəsinin müzakirəsi zamanı deputatlar Rüfət Quliyev və Əli Məsimli arasında mübahisə düşüb. Belə ki, müzakirələr zamanı Rüfət Quliyev Azərbaycanda monopoliyanın olmamasını bildirib. O deyib ki, cəmi 3-4 sahədə insarçılıq ola bilər. Stat. Əli Məsimli müəllim bildirdi ki, ölkədə monopoliya var. Konkret hansı sahələrdə insarçılıq var, onu demək lazımdır. Mən burada bəy tərifi ilə məşğul olmaq istəmirəm, ancaq ciddi dəyişikliklik var. Statın sonu. Deputat Əli Məsimli isə cavabında ona bildirib ki, siz iqtisadiyyatın elə bir sahəsini deyin ki, orada monopoliya olmasın. Məsimli ölkədə məmur monopoliyasının olduğunu və bunun Azərbaycan xalqına çox ciddi ziyan vurduğunu deyib. Müzakirələr zamanı Əli Məsimli bildirib ki, inflyasiya 12%-dən yüksəkdir. Azərbaycanda idxal inflyasiyası hər tərəfli nəzərə alınıb. Lakin buna baxmayaraq, ölkədə məmur monopoliyasından yaranan inflyasiyanı hökumət üzvləri nəzərə almır. Monopoliyadan yaranan inflyasiya Azərbaycan xalqına böyük ziyan vurur. Məmur monopoliyası ilə qiymətin artmasının hər faizinə görə ildə Azərbaycan əhalisinin ailə büdcəsinə 400 milyon manat ziyan dəyir. Bu artım bir neçə faiz olanda isə həmin ziyan milyardlarla manat səviyyəsinə qalxır. Deputat bildirib ki, ölkəmizdə anti-inflyasiya tədbirləri görülsə də, inflyasiyanın səviyyəsi artmaqda davam edir. YouTube-da və sosial şəbəkələrdə Məmməd Əmin Rəsulzadə, Məhəmməd Həsən Hacinski, Əhməd Pepinov və Azərbaycanın digər görkəmli şəxslərinin görüntülərini əks etdirən rənglənmiş tarixi video yayılıb. Görüntülərdə 1918-ci il 20 mart tarixində Trabzon sülh konfransında iştirak edən nümayəndə heyəti əks olunub. Görüntüləri Fırat Göktəmir adlı şəxs hazırlayaraq YouTube-a yerləşdirib. Bu video Rəsulzadənin nadir görüntüləri kimi qiymətləndirilir. Video çəkilən zaman Məmməd Əmin Rəsulzadənin 34 yaşı olub. Görüntülərdə eyni zamanda Xəlil bəy Xasməmmədov, Məmməd Əmin Rəsulzadə, Əhməd Cövdət Pepinov, Emir Yaqub Mehdiyev, Əkbər Ağa Şeyx Uslamov, İbrahim bəy Heydərov, Həsən Məmməd Hacinski, Heydər bəy Abaşidzi, Akaki Çıxınkeli, Georgi Qvazava, Rusuldan Mikaylidzi, Georgi Lasxişvili, Aleksandr Xatsisyan, Rauf bəy, Tevfik bəy və başqaları yer alıblar. Xatırladaq ki, Trabzon sülh konfransı 14 may 1918-ci ildən 13 aprelə qədər Trabzon şəhərində Osmanlı İmperiyası ilə Zaqafqaziya Seymi və hökumətinin nümayəndə heyəti arasında keçirilib. Tələbələrdən imtahandan keçmək müqabilində rüşvət alan Bakı Dövlət Universitetinin kafedra müdürü Sədaqət Əhmədovanın əmək müqaviləsinə ixtam verilib. Məlumatı Bakı Dövlət Universiteti yayıb. Universitetdən verilən məlumata görə Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsinin müəllimi kafedra müdürü Sədaqət Əhmədova işdən azad edilib. Xatırladaq ki, bir neçə gün bundan öncə mətbuatda və sosial şəbəkələrdə kafedra müdürü Sədaqət Əhmədovanın tələbələrdən pul alması ilə bağlı sessiyası yayılmışdı. Sessiyasında o tələbələrdən imtahandan keçmək üçün 3000-5000 manat pul tələb edirdi. İmtahandan kəsildinsə birinizdən ikinci şans verirlər, şansa bir də gəlirsən. Şansda kəsildinsə qarşısan sentyabra, payızda kəsilirsən. Ya da belə də ki, 3000-5000 arası puldu verirsən, birincidən keçirsən. Rusiyanın sabiq dövlət katibi və baş nazirin birinci müavini olmuş Gennadi Burbulisin Bakıda atelərin birində ölü tapılıb. Hadisə iyunun 19-unda baş verib. 77 yaşlı Burbulisinin hansı səbəbdən ölməsi hələ ki məlum deyil. Azərbaycan Baş Prokurorluğunun istintaq idarəsi araşdırmalara başlayıb. Xatırladaq ki, Gennadi Burbulisin 1991-92-ci illərdə Rusiya hökumət başçısının birinci müavini vəzifəsində çalışıb. Rusiyanın ilk prezidenti Boris Yeltsinin ən yaxın adamı olub. 1991-ci il dekabrın 8-də SSR-nin dağılmasını rəsmiləşdirən Belavezhsk sazişinin hazırlamasında iştirak edənlərdən biri də o olub.
Azərbaycan Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş torpaqlarda son həftə ərzində aşkarlanan minaların sayını açıqlayıb. Qurumdan verilən məlumata görə 557 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. İyunun 13-dən 18-nədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan mina təmizləmə əməliyyatları zamanı piyada əleyhinə 79, tank əleyhinə 13 mina və 58 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Naxçıvan şəhərində içməli suyun verilməsində ciddi problemlər yaranıb. Məlumatı yerli sakinlər gündəlik Naxçıvana veriblər. Onların dediyinə görə içməyə yararlı olmadığından əhali məcbur qalıb su almaq üçün dükanlara üz tutur. Dükanlarda isə sirab zavodunda qablaşdırılmış bulaq suyu satılır. Bu suyun 10 litri 2, 19 litri 3 manat 30 qəpikdir. Bu zavoda isə su sirab kənd ərazisindəki bulaqlardan çəkilib. Bu səbəbdən də kənd də susuz qalıb. Yerli sakinlərin sözlərinə görə evlərə suyun çirkli verilməsində məqsəd məhz sirab sularının satışa çıxarılmasıdır. Yəni, zavod inzibati təsir imkanlarından istifadə edərək əhalini öz məhsullarını almağa məcbur edir. Naxçıvan şəhər sakini Şahlar Bağırovun sözlərinə görə, əvvəllər verilən su çox təmiz olub. Çay, yemək hazırlamaq üçün istifadə olunurdu. Lakin indi su o qədər çirklidir ki, ancaq hamamda istifadə etmək olur. Bu səbəbdən də əhali məcbur qalaraq içməli suyu dükanlardan alır. Şikayətçi deyir ki, ayda 30 manat təkcə içməli suyu almağına xərcləyir. Digər şəhər sakini Nadir Quliyev isə bildirib ki, su almağa imkanı yoxdur. Bu səbəbdən də o, kilometrlərlə yolu qət edərək içməli su daşımalı olur. O deyib ki, 20 litr su onun ailəsi üçün olduqca azdır. Bu səbəbdən də hər 4-5 gündən bir 100 litr su gətirir. Şikayətçi deyir ki, ayda 100 manat verib sirab almağa onun imkanı yoxdur. Naxçıvandakı sirab mineral sular zavodunda 7 texnoloji xətt quraşdırılmış 4 sex fəaliyyət göstərir. Bu xətlərdə qazlaşdırılmış və qazlaşdırılmamış sirab suları qablaşdırılır. Bu arada düşünürəm ki, deməyə ehtiyac yoxdur ki, sirab zavodu da yerli hakim Talbovların biznes dairəsinin daxilindədir. Ukraynada rus mahnılarına və kitablarına qadağa qoyulub. Ukrayna Ali Radası bununla bağlı layihə qəbul edib. Radanın rəsmi saytında yerləşdirilən məlumata görə qanun layihəsinin qəbuluna 303 deputat səs verib. Yeni layihənin mətnində deyilir ki, Ukraynanın təcavüzkar elan etdiyi ölkənin vətəndaşının əsəri olan fonoqramın, videoqramın və musiqi klipinin ölkə ərazisində publik səsləndirilməsi qadağan edilir. Bu tələb 1991-ci ildən Rusiya Federasiyası vətəndaşlığına malik ifaçıların mahnılarına da aiddir. Qanun Rusiya vətəndaşlığından çıxaraq Ukrayna vətəndaşlığını qəbul edənlərə və Ukraynaya qarşı təcavüzü pisləyənlərə şamil edilmir. Eyni zamanda Rusiya, Belarus və işğal olunmuş Ukrayna ərazilərində nəşr edilən kitab və digər çap məhsullarının idxalına və yayılmasına da qadağa qoyulub. Və sonda iyunun 21-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 31-36, Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 748 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 40-50% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 32-37, dağlarda gecə 8-13, gündüz 20-24 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.